oktyabr Azərbaycan Dövlət Müstəqilliyi günündə mühtəşəm bayram efir olacaq. Şanlı tariximizin 27-ci il dönümündə bir-birindən gözəl nəğmələr oxunacaq. Birazdan Şoa TV-də. Azərbaycanlılar, əziz ölkə xaricindən bizi izləyən azərbaycanlılar, bayramımız mübarək olsun. Bəli, bu gün şovat və proqramı bir bayram buraxılışı ilə qarşınızdadır və bu gün burada məhz Azərbaycan musiqisini, Azərbaycan sənətini, nəğmələrini ölkə xaricində layiqincə təmsil edən çox dəyərli sənətkarlar qonağımızdır. Odur ki, bilirəm ki, bu bayram efirində ilə o ab-havanı buradan da bütün Azərbaycanımıza biz, bax, burada yaşanacaq və hər zaman doğma çiçəklənən, günü-gündən inkişaf edən doğma yurdumuzda bax, bu gözəl günlərimiz davam etsin və Allah Taaladan Azərbaycanımızın, doğma vətənimizin inkişafı üçün bütün dualarımızı əsirgəməyək. Çünki Azərbaycanımız həqiqətən də ən inkişaf etmiş ölkələr siyahısındadır və bugün fəxrlə ölkəmizə gələn hər bir qonaq vətənimizdən ayrılmaq istəmir. Bu, bəli, Azərbaycanımız, Azərbaycanımızın torpaqları, Azərbaycanımızın mədəniyyəti, mətbəxi, musiqisi, yəni tarixi. Mən deyərdim ki, ümumiyyətlə, nə qədər gözəllik varsa, bəli, bizim vətənimizdə cəmlənib. Beləliklə, zaman vaxt itirmədim. Bu bayram günündən özəl qonaqlarımızı dəvət etmək istəyirəm. Azərbaycan Respublikasına vətən artistləri Təyyar Bayramov, Zakir Əliyev, Almaz xanım Orucova. Xoş gəldiniz. Xoş gəlmişsiniz. Və əməkdar artist Kristal xanım Əliyeva. Xoş gəlmişsiniz. Elə salamlaşmanı ifayla başlayaq mı? Oradan elə sizi, bax, oradan gözəl bir tamaşaçılar. Başlayaq. Səbərlər məskəni, zəhmət hünər vətəni Gülsə
sevənlər məskəni, zəhmət hünər vətəni. Sənə boşdur nə mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Mübarək olsun. Bayramımız mübarək olsun. Bütün bizi dünyadan izləyən bütün Azərbaycanlıların bayramı mübarək olsun. Hamımızı salamlayırıq. Var olsun Azərbaycanımız, dövlətimiz, xalqımız. Salam olsun Azərbaycana. Keçəlişimiz mübarək. Torpağımıza, vətənimizə sabahın xeyir olsun deyirik. Xalqımıza sabahın xeyir olsun deyirik. Və sizlərlə birlikdə bu əziz gündə bir daha deyirəm, bayramınız mübarək olsun və bugün səhər-səhər elə bilin ki, bu bayram günü olduğuna görə güneş də bir başqa əhval-ruhiyyədədir və insanlar da həqiqətən əhval-ruhiyyədədir. Mübarək olsun. Azərbaycan. Gözlərin aydın olsun Azərbaycan. Bu müstəqilliyin, bu qurtuluşun, dirçəlişin
mübarək olsun. Vətənimizə həmişə belə bahar kimi gəl Azərbaycan. Ən gözəl günümüz, ən gözəl bayramımız, bu gözəl gün münasibətə bütün xalqımızı, millətimizi təbrik edirəm. Və hər zaman dövlətimizə gündən günə ucalan, çiçəklənən Azərbaycanımıza baxaq, hər zaman bir vətəndaş olaraq fəxr eləyək. Təhmənim, bu gün sizi tək dəvət etməmişik. Mən istərdim ki, alqışlarınızla Kənanı dəvət etim bura, sizin oğlunuzu. Kənan Bayramı, xoş gəldiniz içinizə. Ay, maşallah. Sən nə? Maşallah, maşallah. Allah saxlasın. Bir bayat şiraz oxuya bilərmi indi bizə bir canlı canlı? Oxuyar. Bir mikrofonu verək. Olar. Niyə olmur? Sizin oğlunuz hər zaman hazırlıqlıdır. Aha, biz səhərimizi bir bayat şirazdan açaq. Oxuya bilərsən Kənan. Oxuyar, oxuyar. Biz hamımız burada dayanmışıq. Bir yaxşı alqışlayaq Kənanı. Yaxşı-yaxşı alqışlayaq. Bəli. Mahnının səsini alaq. Aha. Buyur. Bir bayat şiraz. Ürəyin necə istəyir? Buyurun, bir qəşəng. Bəli. Aha. Davamını sizdən gözləyirəm. Aha, aha. Gəl olsun Təyyar müəllimdən. Təyyar müəllim, bir on davamını sizdən gəlsin. Oğlunuzun davamı, aha. Məsələ o. Aha. Elə orada saxlanır. Salamdır hər kişiyə öz vətəniyə. Üstündə səni sütü dünya
mən onu deyim ki, Allah sizə can sağlığı versin. O qədər bizim gözəl sənətkarımız, çox mənim xətrin çox istədiyim bizim böyük sənətkar deyirəm ona, Tacir qardaşımızın bir ifasıdır, bəli. Mən onu, yəni, Allahın dostu xəbərim yoxdur ki, bu onu oxuya bilir, ya oxuya bilmir. Çünki maşallah, o möhürü vurulmuş bir ifadı deyil. Mən onu öyrətməyə belə deyim ki, ehtiyat eləmişəm, amma öz özüm ölkəm. Amma mən bilirdim ki, sizin oğlunuzdur, yəni, o qədər ürəkdən ilk dəfə idi ki, birinci ifasıdır onu. İlk dəfə ki, Bayatı Şiraz oldu. Maşallah, maşallah. Atası kimi hünərlidir də. Hoş gəldiniz bir daha verişimizə. Buyurun və təbii ki, bu bayram bu havalı səsin. Amin oxuyacaq bugün bizə Kənan. Mütləq oxuyacaq amini. Biz bütün bu aminlərə ilə amin söyləyəcəyik. Və növbət tamaşaçılar, bugün təbii ki, biri-birindən maraqlı məqamlar yaşanacaq burada. Mən istərdim ki, elə ekran qarşısında bizi izləyən tamaşaçılara söyləyim ki, bugün bizim bir neçə dəqiqədən sonra aktyorlarımız da qonaq olacaq. Həmin o aktyorları da bura dəvət edəcəyik və bir film haqqında da sizə bir geniş məlumat və geniş bir bilgimiz olacaq mütləq olaraq. Bir daha Zakir müəllim, sizə bura dəvət edə bilərəm mi? Bizim neçə dəqiqəmiz var reklama qədər? Aha, təşəkkür edirəm. Buyurun. 8 dəqiqəmiz var. Aha. Sen sertme ne de yapar
yarınla söhbət məclisi meyxanada. Dün gecə yarınla söhbət məclisi meyxanada. Məst oldu məy peymanədə. Ətri biz oldu o bəzmə. Ətri biz oldu o bəzmə. Məclisi ruhanımız. Nəfəs bir yanədə. Bərzi qıldım yavrə. Sonra devam edecek. Dünen öten gün verişimizde dünya şöhreti Alim Qasımov qonağımızdı. Biz əziz və doğma sənətkarı Azərbaycan musiqisini bütün dünyaya tanıdan o əziz sənətkarımıza Allah Taala'dan can sağlığı diləyirik və həqiqətən çox tarixi bir məqam yaşandı ötən gün verilişimizdə. O məqamı bir daha bugün tamaşaçılara təqdim edəcəyik və həqiqətən ötən gün o qədər böyük bir zövq aldıq hər zaman kimi. Təbii ki, Alim Qasımov olan yerdə başqa cür ola da bilməz. Və mən istərdim ki, hörmətli tamaşaçılar, indi bir serial başlayır. Və həmin o filmdə çox maraqlı qonaqlar var. ATV telekanalında cümə axşamı günləri olacaq həmin o gecə saat 22-də. Mən istərdim ki, həmin o gözəl insanları bura dəvət edim. Beləliklə, Sevgi Naminə filminin layihə rəhbəri, baş prodüseri Vüqar Təhməzova bura dəvət edirik. Xoş gəldiniz, Vüqar müəllim. Buyurun. Anar Heybətov, Azərbaycan Respublikasının əməkdar artisti. Çox doğma, çox əziz, çox sevdiyimiz Anar. Nə qədər xoşdur sizi görmək burada. Oturun burada, mənə yaxın. Sonra Aysel Nazim, buyurun, xoş gəldiniz. Xoş gəlmişsiniz. Aha, sizi də ora dəvət edək. Və Elçin Məmmədli, aktor Elçin Məmmədli. Xoş gəldiniz, Elçin. Xoş gəlmişsiniz.
Evet tamaşaçılar, Atatürk kanalından başlayan yeni serial və əsas qəhrəmanları bugün buradadır. Salamlayaq tamaşaçılarımızı. Buyurun, elə sizdən başlayaq. Sirdiyyat Anar. Anar, başla. Əvvəllər salamlayıram bizi tamaşaçılarımızı. Mən də fürsətdən istifadə edib bütün azərbaycanlıları bu bayram münasibətlə təbrik eləyirəm. ATV kanalına təşəkkürümü bildirirəm. Bugün bizi bura məhz bugünkü gündə qonaq dəvət ediblər. Və bildiyimiz kimi də bu günləri bizim çəkildiyimiz yeni Sevgi naminə serialı 22:00-da ATV kanalında inşallah ilk bölüm yayımlanacaq, baxa bilərlər. Ötən gün demək bizim redaktorumuz var, Könül xanım. Könül Oktay qızı, alqışlayaq. Mənim bir saç yazıb gecə. Sevgi naminə nədən vazgeçərdin? Dedim, bir dəyərli bir şey var bu həyatda. O da zamandır. Zaman nədir? Bizim ömrümüzdür. Yəni, bir dəyərli bir şey var, ondan vazgeçmək olar. Sizə də sual verəcəm. Sevgi naminə ümumiyyətlə bu nədən keçmək olar? Sevgi naminə nələri qurban vermək olar? Gülistan xanıma baxıram burada. Almaz xanıma baxıram. Sakin mənimdə hər zaman sevgi dolu nəğmələr ifa edir. Mənim də bu sual cavabı təhər mənimdə heç bir zaman ifirət olmamışam, bu barədə bilmirəm. Təbii ki, hər zaman gözəl mahnılar ifa etmişsiniz və bütün musiqilər, yəni o məhəbbətdən yoğrulub. Gəlin o filmdən bir balaca fragmenti izləyək, baxaq. Biz hər şeyimizi itirmişdik, özümüzdən başqa. Əvəzində gözyaşları qazandırmışdı həyat bizə. Biz itirdiklərimizi qazanmaq üçün savaşırdıq. Bəzən də hər şeyə göz yumurduq. Sevgi naminə. Bəli, filmdən bir balaca qısa bir fraqment izlədik və istərdim ki, ümumiyyətlə, siz biraz bu haqda bizə məlumat verəsiniz. Nələr bizi gözləyir bu filmdə? Nə olacaq? Sevgidəndir mövzu. Artıq ona başa düşdük. Anar olan yerdə yalnız sevgidən söhbət gedə bilər. Aha. Hər birini salamlayıram əvvələ və bayram münasibəti ilə də təbrik edirəm bütün xalqımızı. Təşəkkürlər dəvətiniz üçün. Bugün 22:00-da inşallah ATV kanalında serialımız başlayır Sevgi naminə. Bu Sevgi naminə deyiləndə Sevgi naminə Bəli, yaxşı sual verdiniz ki, sevgi naminə nələrdən keçərik? Bəli. Çox şeydən keçmək olur sevgi naminə həyatda. Və burada sevgi deyiləndə tək, misusun, bütün sevgilərdən söhbət gedir. Aha. Tək, misusun, evlad sevgisindən tutmuş, valideyn sevgisinə və digər bütün sevgilərdən bəhs olunacaq və inşallah baxıb dəyərləndirməyi tamaşaçıların ixtiyarına veririk. Biz çalışdıq və bu filmi ərsəyə gətirdik. Hal-hazırda bizim rejissorumuz Samir Qulamov da çəkiliş meydanında olduğuna görə burada iştirak eləyə bilmir. İndi hal-hazırda filmin çəkilişləri davam edir və dayanmır. Demək olar ki, günün elə günlər olub ki, 18 saat, 20 saat işləyən vaxtlarımız olub. Amma biz bundan zövq alırıq. Məsələn, Samir Qulamov təbii ki, bizim çox yaxşı tanıdığımız rejissoru da buradan salamlayırıq və uğurlar, ən yaxşı arzulayırıq. Təbii ki, mən indi bir şey söyləyəcəm. Seriallar çox oldu, sevildi. Son sevilən serial isə Vicdan haqqı serialı idi ki, hansı ki, böyük reytinglər qazandı. Təkrarı belə göstərəndə böyük bir reyting qazanır. Anar İbətov. Bu serialda əsas qəhrəman Sevgi naminə sizsiniz, mən belə başa düşdüm. Yox, mən deyirəm. Ümumiyyətlə, bizim bu serialda baş rollar bir neçə aktorlardır. Yəni, bizim sevimli dostumuz, gözəl sənətkarımız Füzuli Hüseynovdur baş rolda. Çox səhərdik bu gün Füzuli müəllim də burada görək. Füzuli müəllim də səhərə qədər məşğul olub, ona görə bu günləri burada deyil. Füzuli müəllimdir, Günəş Mehdizadədir, Aysel xanımdır buradadır, Elçin dostumuzdur. Yəni, 5-6 nəfər əsas, belə deyərdim. Ola bilsin, Samir deyir, gələcəkdə obrazlar artar, kimlərsə dəvət olunar, yəni əlavə obrazlar ola bilər. İndi onlar
ola bilsin ki, onlar da bu heyətin, yəni belə deyək də, baş rol ifa edən aktyorların heyətində ola bilsin, olsunlar. Sevgi naminə deyəndə də belə başa düşürük ki, yəni bu tək kişinin qadına və yaxud qadının kişiyə olan sevgisindən getmir. Orada evlad sevgisi, vətən sevgisi, ümumiyyətlə dosta sevgi, yəni bütün sevgilər var orada. Mən orada da fikir verdiniz yoxsa yox, sonda, anonsun sonunda deyir ki, biz çox şeyə göz yumduq sevgi naminə. Yəni orada baş verən şeylər, bu həyatda da olur, sevgi naminə nəyəsə göz yumursan, nəyəsə qurban verirsən. Çox maraqlı mövzudur. Çox maraqlı mövzudur, çox həssas məqama toxundur. Çox. Anar, mən də nə istəyirsiniz? Təbii ki, illərlə siz müxtəlif seriallarda görmüşük hər zaman. Yəni, gözəl film varsa orada Anar Eybətov baş rollardadır. Adrenalin hər seriyada biz yaşayacaq mı? O həyəcan, olur ki, serial ən maraqlı məqamda bitirilər. Deyirsə, ayda bu bir həftə necə keçəcək? Əsas, yəni, Samir Qulamov bu haqda fikirləşir. Dəfələrlə bu söhbətlərimiz olub, həm aktör heyəti ilə bizim indi. Biz Samir ilə bir kursda oxumuşuq, İnci Sənab Universitetində, 4 il bir yerdə oxumuşuq. Yəni, biz ondan olur ki, tək və yaxud elçin ya 3 nəfər görüşürük, bu haqda danışırıq ki, maraqlı şeylər fikirləşib, biz o haqda deyə bilmərəm, növbəti seriyalarda görəcəklər inşallah. Maraqlı sonluqlar var. Yəni, hər seriyada o siz deyən o adrenalin, o biri seriyanı gözləmək və yaxud maraq. Çox çalışmışıq, amma nə dərəcədə yaxşı alınıb onu inşallah. Yaxşı olar inşallah. Digər aktorları da danışdıracaq. Amma Gülsən xanım, sizi dəvət edə bilərəm bura. Sizin bir sevgi naminə bir gözəl mahnı yazdırmışsınız. Məhəbbət Kazımov repertuarına. Alqışlayaq. Gülsən xanım Əliyeva. Çox-çox sevdiyim gözəl sənətkar Məhəbbət müəllimin repertuarından. Mahnının adı. Mən səni sevən gündən. Mən səni sevən gündən. Bizi Nanəlidə, biz Məhəbbət Kazımov yaradıcılıq edəndə kim oxumuşdu mahnını? Sonu xanım oradadır, mən bilirəm, o bilir, Əzbər bilir. Ya İldəniz oxumuşdu, ya da İlkin Əhmədov. İkisindən biri oxumuşdu. İlkin Əhmədov və Səbinə Ərəbli. Çox gözəl sevən mahnıdır məndə. Bu gün isə Gülsən xanım Əliyevanı basacaq. Buyurun, buyurun Gülsən xanım. Buyurun. Gözlərim səni gördü, oldum illər xəstəsi. Könlümə inan verdi, bir nəğmənin dəstəsi. Gözlərim səni gördü, oldum illər xəstəsi. Qəmə könül bağladım, dərdimi çoxub bilmir. Sənsiz qalıb ağladım. Gözlərim yuxu bilmir. Qəmə könül bağladım, dərdimi kimsə bilmir. Sənsiz qalıb ağladım, gözlərim yuxu bilmir.
bitdi. Bən övşətək solmuşam, dindirmə daha bəsdi. Yaman kövrəmişam, ömrümə yıllar əsdi. Bən övşətək solmuşam, dindirmə daha bəsdi. Yaman kövrəmişam, qəmə könül bağladım. Dərdimi çoxu bilmir, sənsiz qalıb ağladım, gözlərim yoxu olacaq ötən gün böyük bir hadisə yaşandı Naneli verilişində. Bəli. Salamlayırıq. Bəli, salamlayırıq. Salamlayırıq Halim müəllimə. Almaz xanım. Hər zaman gözləyirdim ki, bir dəfə Almaz xanımdan efirə təkbətək üçün. Mən təbii ki, bu bayram efirimizdir, amma bir dəfə bir özəl gün sizə ayrılacaq. Sizin həyat və yaradıcılığınız, ümumiyyətlə tərcüməyə halınız, bütün bunları etmək istəyirəm. Və Almaz Orucuva gözəl sənətkardır. Mənim zaman ona Nanər verişin Almaz xanımı təqdim edən deyirəm ki, bizim bülbül səsli, gözəl avazlı, gözəl xanım və belə deyim də, o gözəlliyiniz üzünüzdəki simanızda nurlu bir gözəlliyiniz var. O sizin ifalarınıza da yansıyır. Bir dedim ki, indi axtaracaqsınız mahnısı olacaq. O çox ritmik bir mahnıdır. Amma indi iki mahnı sizdən qısa-qısa bir belə deyək də bərabərləşdirib, Almaz xanım bilir mənasını istəyirəm. Biri. Bir dəqiqə, o danışan mikrofon kimdə idi? Danışan mikrofon. Aha, sizdə içindən verin. Buyurun, bura. Aha. Əziz tamaşaçılar, biz Nalə xanımın adını analizçi qoymuşuq. Hər bir ifasının öz rəngini bilir. Belə elmi dilindən desək, həqiqətən də öz analizini verir, rəngini verir, hər bir səsin rəngini duyur. Yəni, bu da hər insana valla, mənsub olmaz, hər insana verilməz. Çünki yenə də deyirəm ki, iç dünyanız çox zəngindir. Allah var eləsin, hər zamanda. Amma sana, elə o, sizin dediyiniz o... Bilirəm, ekskluzivdir. Ekskluziv təcrübələrimizə əsasən, mən istərdim ki, bir ay işığında manısını sizin ifanızı bir bağlaca işləyir. Bir də ki, sevgilim dənizdədir. Dəniz, bəlb, o dənizdə, aha. Dalğalar. Dalğalar, dalğalar manısı. Eşidək. Bağlaca, kiçik ifa elində. İkisindən də biraz. Yine gel bize, duramızıza,
ki var, eləyirsiniz siz. O qədər, yəni, bir tamaşaçı kimi hər zaman sizi dinləyirəm. Ekran qarşısında bilirəm ki, nə qədər insan bu dəqiqə zövq alır, bu qədər gözəl sənətkarlar qonağımızdır. Təbii ki, film haqqında söhbətlərimizi davam edəcək. Bir də dalğalar, bir baralıca dalğalardan eşidək. Siz qaynar həyatsınız, arzuya qalmasınız, sahili şəm dalğalar, ay ötüşəm dalğalar, sevgilim dənizdədir, ay yelkənim sizi və axtaracaqsınız mağmısını. İndi buyurun, eşitək sizdən. Çarvan, melal, keçan, aylarda, illərdə axtarar.
çağında, İstanbul ağında, Araz kırağında, sonağı göllerde aktararsınız. İlkbahar çağında, İstanbul ağında, Araz kırağında, naneli göllerde aktararsınız. Aktararsınız, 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 sonalı göllerde aktararsınız, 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 sonalı göllerde aktararsınız. Teşekkür ederim. Yani Respublikası Devletler Arası Almas Hanım Orucuva. Çok sağ olun. Allah var eylesin sesinizi. Buyurun. Ve tabii ki Sevgi Namine filmi bugün, bu akşam bir daha söylemek istedim. Saat 10'da olacak. Ve diğer aktörlerimizle istiyerdik yürek sözlerini işitik. Neler gözleri bizi? Ben ilk növbədə sizi salamlayıram. Aha. Ve sizin tamaşaçıları ve bütün xalqımızı bayram münasibətindən təbrik edirəm. Tamaşaçılarımıza, yani burada Anar bizim böyük kardeşimiz, hem de benim dostumdur. Anar bəyək her şeyi etraflı vurğuladı. Buradan kollektivimizi istəyirəm salamlayım, çünki səhərə kimi hamımız çəkilişdə olmuşuq. 6-7 işləmiş hamımız evə dağılışmışıq ki, sizin hüzurunuza belə hazır formada çıxaq. Yəni rejissorumuz Samir Qulamov və bütün aktyor aktris heyətimizi salamlayıram və hamısına deyirəm ki, yorulmayasınız. Serialda bizi nələr gözləyir? Serialda indi elə şey var ki, onu aktyor açıqlaya bilmir, çünki tamaşaçıların öhdəsinə buraxırıq. Onu deyək ki, baş prodüser də demir, amma tamaşaçıları əsl ailə sevgisi, əsil qardaş sevgisi, əsil həqiqi sevgi. Yəni hər şey maşallah Samirin elə qələmi var ki, məsəl üçün o əsil Azərbaycanlı ssenari müəllifi Samir özüdür. Yəni əsil Azərbaycanlı oğlu kimi, əsil Azərbaycanlı evladı kimi millətin qanını bilir nə yazmaq lazımdır. Bizim demək təbii ki, İncəsənət Universitetinin tələbələri bizə də işləyirlər. Onlara ötün gün söylədim ki, Samir Qulamov çəkib bu əsəri. Dedilər ki, biz vaxtı ki, tələbə olanda Samirin fanatı da olmuşuq. Maşallah. Bəli. Yəni ona görə az deyil. Bəli, az deyil. Ona görə yəni maraqlı mövzular gözləyir. Yəni xanım nə olacaq? Xanımda aha, buyurun. Açıq mən de bütün izleyicileri, herkes salamlayıram. Bayram münasibetle herkes təbrik edirəm. Yaşasın müstəqil Azərbaycan deyirəm. Ve düzdür, bizim serialımız bugün bu akşam başlayır. Benim rolum Nazlı roludur. O da sevgi uğrunda nelerdense keçecek. Aha. Ya bu kadar mən sizinle çok şey danışmak istemiyorum. Çünkü tamaşaçılar izlesin, onlara sürpriz olsun. İntizarlı qalsınlar biraz. İntizarlı qalsınlar. Sadece olarak bilsinler ki, Nazlı sevgi uğrunda nələri səfəda eləyəcək? Həm də çox yox, bir balaca, yəni Samir bu belə deyə ssenarini yazanda, yəni təklifi belə idi. Hazırda onu da saxlayıb, amma tam o dördə, yəni Böyük Dayaq filmini motivləri əsasında, yəni belə bir serialı düzdür. Əlavə obrazlar var. Demək ki, bu bizə doğma bir serial olacaq. Mən belə başa düşdüm, çünki artıq mən bildim hansı istiqamətdə orada olacaq. Bir daha sizə təşəkkürümüzü bildiririk. Bugün hörmətli tamaşaçılar, Sevgi Naminə filmi Doğma TV kanalımızı akşam saat 10'da başlayacak. Kısa reklam fasiləsi. Reklam fasiləsindən sonra gözəl sənətkarlarla verişimizə davam edəcək. Respublikanın əməkdar artisti Təyyar Bayramovu bura dəvət edirəm. Gürültülü alqışlarınızla bu bayram günündə Təyyar müəllimin ifaları davam edir. Bütün sənətkarların və sizə növbəti ifanı eşitmək istəyərdik.
başım ey bir dam ucadır başım çok kadimdir benim yaşım alovlansa ey birce daşım milyon ile sönen değil hem arazam hem de kürem hem arazam hem de kürem akıp kezere tekülem dilim ölse Azerbaycan benim elim, benim elim. Azerbaycan benim elim. Azerbaycan benim dilim. Doğransa da dilim dilim. Doğransa da dilim dilim. Ana dilim ölen değil, başka dile çönen değil. Uzak uzak ellerde adım var, ünvanım var. Dastanlara sığmayan şöhretim var, şanım var. Uzak uzak ellerde adım var, ünvanım var. Dastanlara sığmayan şöhretim var, şanım var. Kahramanlar içinde neçə kahramanım var. Kahramanlar içinde neçə kahramanım var. Cavanşirəm, Babəkəm, Nəbiyəm, Koroğlu, ya. Azərbaycan oğlum ya, Azərbaycan oğlum ya. Cavanşirəm, Babəkəm, Nəbiyəm, Koroğlum ya, ya. Azərbaycan oğlum ya, Azərbaycan oğlum ya. Coşan qanım, Həzər şah damarımdır. Göy-göldərin düşüncəm, dəli dağ büqarımdır. Kürara coşan qanım, Həzər şah damarımdır. Can dərmanı istəsən, istə, ey dostlarımdır. Can dərmanı istəsən, istə, ey dostlarımdır. Ürəyimlə, canımla torpağa bağlı ya Azərbaycan oğlu ya Azərbaycan oğlu ya ürəyimlə canımla bu torpağa bağlı ya Azərbaycan oğlu ya Azərbaycan oğlu ya Azərbaycan oğlu ya
xaricinə təbliğ edən bu gün gözəl sənətkarlar qonağımızdır. Ekran qarşısında bizi izləyən hörmətli izləyicilər, bilirsiniz ki, ötən gün dünya şöhrətli Alim Qasımov qonağımız oldu və qısa fasilədən sonra çox gözəl məqamlar yaşandı verilişimizdə. Bir daha tamaşaçılar onun diqqətinə çatdıracaq, diqqətinizə çatdıracaq məqamları. Tamaşaçılar və bugün anons verdik. Ötən gün verilişimizdə qonağımız böyük sənətkar, dünya şöhrətli Alim Qasımov idi. Bir daha salamlayırıq gözəl sənətkarı və qısa fraqmenti izləyəcək. İndi diqqət ekrana. Ötən gün Şua TV-də qonaq olan xalq artisti Alim Qasımov göz yaşları ilə hər kəsi kövrətdi. Özünü tutub, bugünə dək ürəyində gizlətdiyi ən pünha məqamları etiraf etdi. Niyə yanır bu ocaq, yanıb külü qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Biri var, yıxılırsan, bir yeri ağrıyır, sən göyürlər ağrıysan, o ağlamaq başqa yerdən gəlir, o göz yaşları. Şəxsiyyətinə nuruna boyanan studiyada xanəndəni ayaq üstə alqışladılar. Şua TV-nin dünənki buraxılışı Azərbaycanın efir məkanında tarixə düşən verilişlər sırasına yazıldı. Bəli. Çox gözəl bir proqram və tarixə düşən proqramlardan biridir. Allah var eləsin sizi, böyük sənətkar Alim Qasımov. Və bugün bir bayram günündə bu gözəl sənətkarlar qonağımızdır. Zaki müəllim. Bəli, əlbəttə mən Alim müəllimi rəydən salamlayıram, gözəl ustadımızı. Alim müəllim gözəl bir məqama toxundu. Doğrudan da bir var insan yıxılıb, əzilib, ağlamaq, bir də var... O mənəvi hisslərdən, sənin içində bir sarı sim var, ona toxunur və o hisslərlə ağlamaq. O ağlamaq doğrudan da başqadır. İnsanın içindən süzülüb gələn bir göz yaşlarıdır və o insanı mənlə təmizləyir. Və siz də gözəl orada qeyd elədiniz ki, hamını nura boyadı. Yəni, doğrudan da o göz yaşları insanı saflaşdırır, ruhan təmizləyir. Elə mən istəyirəm bu notlarla... Davam edeyim, bir kəlmə, bir fanos verir bir oraya. Aha. Ulan oğlum, keçən keçir, bəlkə indi daha kövrəlməyir. Sən keçir, bəlkə indi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlir mənim ki, əvvəlində biri vardı. Biri yox, əvvəlinə biri vardı, biri yox. Uzandaydı mən istəyən olacaq, ürəyimlə gəlib keçdi.
sevgimden, aşkımdan daral düştüm, el ummadım hiç kimden. Kalbim yandı ilk sevgimden. Can deyip can eşiden dostlarımın biri vardı, biri yok. Dostlarımın biri vardı, biri yok.
ikimiz bilə-bilə Nədən belə qalxdıq zilə Göz yaşımız dönüb senə İndi günah nə səndədir, nə məndə Hər ikimiz bilə-bilə Nədən belə qalxdıq zilə Göz yaşımız dönüb senə Səndədir mənəndə Güneylərdə Nələnərdir Kuzeylərdə Ələnərdir Məhəbbətdən Dillənərdir İndi günah nə səndədir Nə məndə Güneylərdə Nələnərdir Kuzeylərdə Ələnərdir Məhəbbətdən Təşəkkür edirik. Çox sağ olun, var olun. Əziz olasın. Ulduz 99-66 nömrəsinə zəng vurursunuz. Mən bir anons etmək istəyirəm. Amin mahnısı bu gün ifa olunacaq. Təyyar Bayramovan oğlu Kənan çox dəhşətli bir amin mahnısı ifa edib. Tahir Əkbər, böyük bəstəkar Tahir Əkbərin bəstəsi. Təyyar Bayramı başlayar, davam edər Kənan. Amma təbii ki, sənətkarlardan da bir ifa işləyəcək. Evet, tamaşaçılar, biz davam edirik. Bir gözəl bir amin mahnısı var. Bu bayram günündə bütün gözəl dualara bir amin söyləyək. Və amin mahnısının ilk ifaçı Tunardır. Tunar burada Rəhmanovun. Salamlayıram Tunar. Və onunla o gün soruşmuşdum, neçə yaşında oxumusun? Deyəsən, 12 demişdi. Bax, belə bir yaşda. Elə Kənan da Təyyar Məmin oğlun da o qədər yaşı var. Və bir amin mahnısı sizin alqışlarınızla. Kənan ifaçında. Gün gündən ucalan bu
Efirlərdə böyük mən deyərdim ki, dövrə tədbirlərinə də yəqin ki, gedəcək inşallah. Bu belə belə bu gediş mən bilirəm ki, bu davam belə belə davam etsə və evdə bu qədər gözəl ab-hava varsa, sizin kimi gözəl sənətkar evdə varsa, mən bilirəm ki, siz ona düzgün yolu göstərəcəksiniz. Hörmətli tamaşaçılar, davam edirik. Artıq yekunlaşdırıq, bitirmək istəməsək də Respublikanın əməkdar artistləri Təyyar Bayramov, Almaz xanım Orucova, Gülsən xanım Əliyeva, Zakir Əliyev sonda bir ifa ilə bu günkü proqramımızı, bayram proqramımızı yekunlaşdırırıq. Bəli, bir 3 dəqiqəmiz var. Azərbaycan deyək. Azərbaycan, dilimizdə Azərbaycan, ürəyimizdə Azərbaycan, dünya Azərbaycanları, bayramımız mübarək. Sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım.